küsülü qalmasın insan gərək. Mömindirsə küsülü qalmasın. Bir-birini bağışlasın. 3 gündən artıq deyir, küsülü qaldısa ikisi də dindən çıxar insanların. Müsəlman sayılmaz. Bir-birimizi halal eləyək, bağışlayaq, kini ürəyimizdən çıxardaq, qəlbi azad eləyək, kindən azad eləyək. Eşitmişsiniz bu hədisi, bir kişiyə baxdı Peyğəmbər, dedi ki, kim cənnət əhlini görmək istəyir, bu kişiyə baxsın. Uzundur hadisəsini çox danışmıram. Biri dedi ki, Peyğəmbər deyib görün bu kimdir, bunun nə hərəkəti var ki, bu cənnət əhlidir. Hər dəfə bunu görəndə deyirdi, cənnət əhli görmək istəyən buna baxsın. Bu deyir, gedir onunla qalır, deyir ki, mən atamla dava eləmişəm, icazə ver sənlə qalım. 3 gün qalır, gözü bundadır ki, bu nə ibadət edir? Görür, heç bir xüsusi ibadət eləmir. Ancaq vacib namazlarını qılır, gedir işinə, gəlir, vacib ibadətlərini yerinə yetirir. Bu özü. Gecə namazı, Quran oxumaq falan, o baxır, görür, onda heç nə yoxdur. Axırda bu əsəbləşir, deyir, mən atamla vuruşub eləməmişdim. Peyğəmbər dedi, sən cənnətdiysən, gəldim, gördüm, nə əməl sahibisən, görüm, nə inəmsən. Baxdım, bir əməl tapmadım. De, görüm, nə əməl sahibisən ki, Peyğəmbər sənin cənnətə gedəcəyidir. Deyir, mənim əməllərim bu gördüyüm bu şeylərdir, başqa bir şey yox. Amma deyir, bir şey yadıma düşdü. Bir dənə məndə bir xüsusiyyət var ki, heç kəsə qarşı ürəyimdə paxıllıq və kin olmaz. Bəlkə də elə buna görədir. Mən kimdəsə bir neymət görəndə paxıllıq məni tutmur. Ürəyimdə kin yoxdur, küdurət yoxdur. Tez bağışlayıram adamları. Yapışmıram ki bir şeyin üstündən ki, ürəyimə salım, dərd eləyim, kinə çevirim. Qardaşlığın şərti bu deyil ki. Qardaşlıq budur ki, həzm eləyəsən, udasan.